Went down to the River Jordan. And that servant that don't obey his Lord shall be beaten with many stripes. Steve McQueen'in şimalda uğurlanaraq qul edilən şəxsin həyatından bəhs edən 12 il qul kimi filmi ən yaxşı film qismində Oscara nominasiya edilib. I will not fall into despair. I will offer up my talents to Master Ford. I will keep myself hardy till freedom is opportune. Salomon Northup rolunu ifa edən Jivetel Ejiofor ən yaxşı aktyor, Steve McQueen isə ən yaxşı rejissor kimi Oscara nominasiya edilib. Amma rəqabət güclüdür. Oscar mükafatına nominasiya edilmiş Christian Bale'in Amerika Kələyi komediyasında oynadığı Irving Rosenfield kələkbaz rəfiqəsi ilə birlikdə Federal Kəşfiyyat Bürosunun casusu kimi New Jersey mafiyasına qoşulur. Bu filmdə keçən il Oscar mükafatına nominasiya edilmiş Silver Linings Playbook filminin rejissoru David O'Russell'in dəstxətti görünür. Amerika Kələyi filminin yaradıcı qrupundan Jennifer Lawrence, Christian Bale, eləcə də Bradley Cooper və Amy Adams Oscara nominasiya edilib. Rəfiqəsi Rosenfield ilə daim intriqada olan Sidney Prosser rolunu ifa edən Amy Adams da ən yaxşı aktrisa kimi Oscara nominasiya edilib. My name is Jordan Belfort. The year I turned 26, I made $49 million, which really pissed me off because it was three shy of a million a week. Wall Street'te baş verenler haqda danışan Wall Street canavarı filmi zorakılıqlarsız olsa da qorxulu filmlerden sayılır. Bu filmdə aktyor Leonardo DiCaprio dələduz Jordan Belfort rolunu ifa edir. Wall Street'də sərmayəçiləri aldadan Belfort həddən artıq varlanır. Dələduzluq və əyyaşlıqdan bəhs edən bu film qızıl mükafat ala bilər. Aren't you married? Yeah, but married people can't have friends. We're not gonna be friends. I was making so much money, I didn't know what to do with it. $26,000! Explain. Dad, we had client, we had five... The... Alfonso Cuarón'un IMAX 3D texnologiyası ilə çəkilən və fəzə boşluğunda itkin düşən kosmonavtlar haqda çəkilmiş Gravitasiya filmi də Oscar ala bilər. Filmdəki kosmonavtları məşhur aktyorlar Sandra Bullock və George Clooney oynayır. This is Mask, Alabama. We are an unarmed freighter. We have a potential piracy situation. İki dəfə Oscar mükafatına layiq görülmüş aktyor Tom Hanks, Oscar mükafatına nominasiya edilən kinorejissor Paul Greengrass'la bir araya gələrək, gəmisi Somali piratlarının əlinə keçən Kapitan Philip haqda kino çəkiblər. Rejissor Greengrass'ın Kapitan Philips'i ideallaşdırması çoxsaylı tənqidlərə tuş gəlsə də, bu film çox ürəyə yatandır. Vaşinqtondan Nərminə cavabısı Amerikanın səsi.